Tərəzilər haqqında düşünməyin yolu standartlar haqqında düşünməkdir. Məsələn, tərəzinin bir gözünə kiloqramla ölçülən bir ağırlıq, digər bir gözünə isə düyü qoyursunuz. Tərəzinin hər iki gözü eyniləşəndə, deməli çəkiləri bu standarta görə bərabərdir. Lakin kiloqram hara gedirsinizsə gedin, eyni çəkidədir. Çünki eyni bir standartı izləyir. Eyni standartlar uzunluq ölçümündə də var. Metr hara gedirsinizsə gedin, metrdir, fərqi yoxdur. Və ya fut hara gedirsinizsə gedin, futdur. Və hər şey standartlara uyğun ölçülür. Eyni şey təhsildə də baş verir. Məsələn, universitetlərdə və məktəblərdə imtahanı keçmək üçün minimum tələb var. Bu, standartdır. Standartı qarşılaya bilməsəniz, sinifdən sinifə keçə bilməzsiniz. Məsələn, bir idman növü üzrə komandaya daxil olmaq istəyirsinizsə, keçməli olduğunuz atletik bacarıq standartları var. Müəyyən sınaqlar, bu idman üzrə yaxşısanmı, bunun minimumunu edə bilirsənmi, azad atışların filan qədərdimi, ya da dövrəni bu qədər müddətə tamamlaya bilirsənmi və s. Sonra növbəti mərhələyə keçirsən. Bunlar həyatın standartlarıdır. Nəsə ediriksə, nə vaxtsa mühakimə etməli oluruqsa, bizim standartlara ehtiyacımız var. Məsələn, bir sinifi ələ alsaq, sinifdə hər cür uşaq olur. Məktəb şagirdlərinə nəzər yetirsək görərik ki, bəzi uşaqlar riyaziyyata meyillidirlər, asan qavrayırlar. Bütün riyazi vurmaları beyinlərində hesablayırlar, kağızı əllərinə belə vurmurlar. Bəzi şagirdlər isə 3 dəfə 8-i bir neçə kağıza yazaraq hesablamağa çalışır, amma yenə də düzgün cavabı ala bilmirlər. Çünki bu onlara atom fizikasından çətin gəlir. Yaxud onlar incəsənətə meyillidirlər, yəni bütün uşaqlar eyni deyil. Amma tədris planı, təhsil şöbəsi və ya təhsil nazirliyi deyir ki, riyazi meyilli və yaxud incəsənət meyilli olmağının fərqi yoxdur. Riyaziyyatı sev və ya sevmə, əsas olan bu minimum balı topla, yoxsa hərəkət edə bilməzsən. Yəni, hamısı eyni standart üzrə işləyir. Ərəb dili öyrənən tələbələr üzərindən misal verəsi olsaq, elə şagirdlər var ki, onların ərəb dilində çox məlumatları var. Bəlkə də ərəb bir ailədən gəlir. Bəlkə də əvvəldən ərəbcə bilirlər. Bəzilərinə asan gəlir, çünki bazalar var. Bəzilərinə də asan gəlir, çünki Allah onlara bunu asan edir. Elə tələbələr də var ki, bir il intensiv dərs aldıqdan sonra anlaşılır ki, Allah onları ərəbcə öyrənmək üçün yaratmayıb. Başqa hər şey öyrənə bilərlər, amma ərəbcə onlar üçün deyil. Bu, onların ağıllı olmadığından irəli gəlmir. Onlar çox ağıllı insanlar olurlar. Öz işlərində ixtisaslaşıblar. Ayrı dillərdə danışa bilirlər. Hətta proqramlaşdırma dillərində proqram yazırlar. Amma ərəb dilini başları götürmür, onlarlıq deyil. Yəni, ətrafımızda müxtəlif qabiliyyətli insanlar var. Amma iş standartlara gəldikdə, hamımız eyniyik. Əslində, bu biraz ədalətsiz görünür. Bəs niyə? Olmuş bir hekayə üzərindən nümunə verək. Şagirdlərimdən biri çox çalışırdı. Tənəffüslərdə belə boş durmurdu. Tənəffüslərdə dərs edirdi, məktəbdən sonra dərs edirdi. Əvvəlcədən onunla dost kimi idim. Mən nə zaman gedək basketbol oynamağa desəm, yox, ərəbcəni öyrənirəm, deyirdi. Amma mən sənin müəlliminəm, deyirəm ki, basketbol oynayaq. Yox, yox, ərəb dilini oxuyacam. Ancaq bu uşaq bütün testlərdən kəsilirdi. Təslim olmadı, oxumağa davam etdi. Davam etdi, amma bacara bilmədi. İmtahandan güclə keçdi, bir təhər keçdi. Onunla eyni ildə eyni sinifdə oxuyan ayrı şagirdlər də var idi. Ərəbcə də ondan daha yaxşı idilər və onun çəkdiyi əziyyətin 1%-ni belə çəkmirdilər. Akademik standartlara görə biri sertifikat alır, biri yox. Amma mənim gözümdə ona olan hörmətim indiyə kimi heç bir şagirdimə qarşı olmayıb. Çünki onun çəkdiyi əziyyəti bilirəm, onun xərclədiyi saatları bilirəm. Bəli, bu standart ona iş vermir. Bu standart təsir edici deyil. Sadəcə mənim qəlbimdə olan bir şeydir. Yəni, deyə bilməz ki, müəllimim mənim əziyyətimi çox dəyərləndirirdi. İmtahandan F aldım, amma o mənim işimə hörmət edirdi. Siz müəllimimdən soruşun mənim haqqımda və s. Bu heç kimə kömək etmir bu dünyada. Amma hesab günündə Allah sadəcə əməllərimin kəmiyyətinə baxmayacaq. Gördüyüm yaxşı şeylər nələrdir, hər bir faktor nəzərə alınacaq. Nə üzrə yaxşı idim, nə üzrə zəif idim. Allah mənə nəyi asan etdi, nəyi çətin etdi. Və bunların hər birinə görə müxtəlif standartlar var. Qariyə surəsindəki 6-cı ayəyə nəzər yetirək. O gün tərəzilərə ağır gələn kimsə. فَأَمَّا مَنْ ثَقُلَتْ مَوَازِينُهُ Məvəzinuhu sözü tərəzi sözünün cəm formasıdır. Allah deyir, o gün tərəziləri, tərəzi deyil, cəm forması işlənib ayədə. Tərəziləri ağır gələn kimsə. Diqqət yetirin, bir şəxs və çoxlu tərəzi. Bəs niyə bir insanın çoxlu tərəziyə ehtiyacı olsun ki? Böyük bir tərəzi götürüb bütün əməlləri ora qoysaq olmazmı? Xeyr, ayədəki tərəzilər standartlardır. Sənə başqalarından fərqli bir həyat verilib. Valideynlərin fərqlidir, ailə mühitin fərqlidir, şəxsiyyətin fərqlidir.
Əsəblərini cilovlamaqda çətinlik çəkirsən. Dostların çox sakit təbiətlidirlər. Qardaşın sakit biridir. Amma sən özündən tez çıxırsan. Allah səni əsəbini cilovlamaqda daha az qabiliyyətli yaradıb. Ancaq sənin bacını və ya qardaşını daha sakit yaradıb. Hesab günündə çox sakit olan qardaşına sən əsəbləşmədin. Bəli, əsəbləşmədim. Bu da sənin mükafatın deyiləcək. Amma sən əsəbini cilovlamaqda qardaşına nisbətən daha çox əziyyət çəkdin. Bu sənə daha çətin idi. Beləcə Allah hər şeyi nəzərə alacaq. Çünki onlar çox sakit qaldıqları halda sən qala bilmədinsə, az qala birinə yumruq vuracaqdın və etdiyin şey səbrini toplayıb yumruğunu sıxıb reaksiya verməmək idi. Beləcə hesab günü də sənə deyiləcək ki, sənə verilən səbrə baxdıqda özünü cilovlamağın çox təriflənəsi əməlidir. Özünü çox yaxşı saxladın və s. Bir sözlə, insanlara başqa standartlar, başqa tərəzilər verilmişdir və hər kəs Allahın standartlarına görə mühakimə olunacaqdır. Bu, çox önəmlidir. Çünki sən özünü heç kimlə müqayisə etməməlisən. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.